Rusiyanın iki sülh məramlısı Qarabağda yaralanıb. Bu barədə hərbi müşahidəçi Telegram kanalı məlumat yayıb. Qeyd edilir ki, sülh məramlılar onları daşıyan Ural markalı avtomobilin minaya düşməsi nəticəsində yaralanıblar. Hadisə hələlik rəsmən təsdiqlənməyib. Qeyd edək ki, Qarabağda hərbi əməliyyatlar 2020-ci ilin 10 noyabrında Azərbaycan ordusunun 44 günlük müharibədəki parlaq qələbəsindən sonra dayanıb. Belə ki, Ermənistan hakimiyyəti öz ordusunun ardıcıl məğlubiyyətindən sonra noyabrın 10-da Qarabağ bəyanatını imzalamağa məcbur olub. Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladıqları bəyanata əsasən 2-ci Qarabağ müharibəsi başa çatıb və döyüşlər dayandırılıb. Lakin, müharibənin başa çatmasından 5 aydan çox vaxt keçməsinə baxmayaraq, Ermənistan razılaşmaların müddialarını çoxlu şəkildə pozaraq, minalanmış ərazilərin xəritəsini Azərbaycana verməkdən imtina edir. Xatırladaq ki, bu Rusiya hərbiçilərinin Qarabağda ermənilərin bastırdığı minaya düşmələri ilə bağlı ilk hadisə deyil.